Log a kvadrat çıx b kvadratı yuxarıdan nə olur? Log 3 36 çıx log 3 4 a çıx b plus b. Yuxarı bir də vurulsun log 3 36 üstəl log 3 4. Aşağı olduğu kimi qalır. Log 3 36 çıx log 4 çıxma bölməyə gəlirdi bilirsiniz ki 36-nı da 4-ə böləndə eləyir log 3 9. Log 3 9 2 eləyir. İndi izah edəcəm hamısını. 36-nı da 4-ə vura bilərsiniz. Şimdi 144 eləyir. Log 3 144. Log 3 9 niyə eləyir? 3-ün kvadratı 9-u yazırsınız. O 2 keçir qabağa və yaxud 3-ün hansı üstü qüvvəti 9 eləyir? 2 üstü 3-ün kvadratı düzdür. Bunun cavabı 2 də yaxşı. 144-ü də yaxşı yazaq bir dəfə də bunu köçürüb. Biraz vaxt çox gedəcək. Amma yaxşı başa düşün də. Bu 2 elədir. Bu 12-nin kvadratıdır. 144 12-nin kvadratıdır. Yaxşı 2 düşür qabağa. Qalır log 3 12. Böl log 3 12. Log 3 12-lərə gedir. 2 vur 2 də bizdilir 4. Cavab 4.